Also, I think very interesting to see on one side, how much people's lives, in a kind of way, anchored by your presentation to a world. Entertainment manager. Sideman diye bir channel var. Onu izliyorum. Hiç duymadım. Yani, eğlence üzerine daha çok. Sideman, işte A-Rack diye biri var. Tamamen falan. Ya da işte tarih videoları. Ya ben bir şeyden giriyorum. Tamam mı? Eğlence videosundan giriyorum. Sonra bir bakıyorum. İşte Nazi Almanyası. Ondan sonra bir gidiyorum. İşte, Türk History. Ondan sonra bir gidiyorum. Bir şey. Ya orası öyle zaten. Öyle oluyor. Benim... Thank you. Sen bunu alacak mısın? Tamam. Değil mi? Bu seni tükürdüler mi sence? Bardak öyle değil. Evet, bardak öyle değil. Garip bir peki tamam. Kağıt gibi. Tam seyredi burada. Mekanız var. Güzel gidiyor. Dersler var. Ayrı. Herkese yeniden salam. Ben dedim şekimi gülürüm çünkü stresliyim. Kabul olursan bir dert, okuyursan bir dert, olmursan bir dert. Deməli indi bir binadan çıxırıq. Saat deyim də 11-dir. Yani bir dərsimiz bitib bir binada, 12-də o birisi dərsimiz başlayır, o birisi binada. Və yəni deyirsiniz ki, indi yəqin bir saat vaxtım var, aman kef elə. Xeyr, bir saat Romada bir tərəfdən o birisi tərəfə keçmək üçün heç və heç kifayət qədər vaxt deyil. Mənim aşım vurmamış, mən keçim. Hə, heç kifayət qədər vaxt deyil. Ona görə məcbur gələtələsin. Gedim, çatım. Çünki götürdüyüm dərsi və məcbur iştirak eləməliyəm. Plus prezentasiya olacaq həmən bu dərsdə. Prezentasiya dediyim, yəni ki, qısa bir slayt olmalıdır. Nə haqqında? Sevdiyimiz, geyindiyimiz, istifadə etdiyimiz hər hansısa bir əşya haqqında. Niyə bu əşya? Nədir bu əşyanın özəlliyi və s. və s. Mən Casio saatım haqqında etmişəm. Amma düzü çox yüngül və zəif demeyeyim də çox belə biraz yola verdi elədim. Ona görə baxacağım. Əgər məndən daha yaxşı prezentasiyalar hazırlayan olsa, böyük ihtimal yəqin ki özümü saxlayacağım ən axıra, güya ki çatmadım və gəlin dərs eləyəcəm. Ay da dəhşət. Və çox heyf ki keçən dəfəsində Rakminin prezentasiyasını uşaqlarla qrup prezentasiyası idi. Təqdim eləmişdi, amma çəkə bilmədim. Çox heyf çünki çox yaxşı çıxış elədi, yaxşı keçmişdi. Ümumiyyətlə nə qədər istəyirəm, nəsə çəkim dərslərdən falan ya yadımdan çıxır, ya başım o qədər qarışır ki heç o yadıma da düşmür. Amma eləyəcəm. Çünki düşünürəm ki bir çox adama ümumiyyətlə bu maraqlı ola bilər. Belə görüşərik də görək nə olur sonra.
my appetite.